Polat'tan böyük iki kızlarım var. Bacılar ondan böyük. Polat üçüncü evlat. Polat onda 5 aylık uşağı idi, körpə. Ocaqda 5 aylık uşağı idi, biz qəbələdən gəldik. Sumqayıt mənim üçün çox doğma, çox əziz. Mən bəlkə də öz doğma yurdumdan, Qəbələ rayonundan çox Sumqayıt istəyirəm, Sumqayıt cəmatını istəyirəm. Çünki biz hər şeyimizi kasıb ailə olmuşuq. Uşaqlarımızı oxutmamızı, onların hər bir şəraitin Sumqayıt şəhərində qurmuşuq. Özümü ona görə xoşbəxt hesab eləyirdim ki, Sumqayıt alüminium zavodu, ən zəhərli zavoddur. Orada işləyib oran çörəyinə, halal çörəyinə balalarımı hamısını oxudub əlimə təhsil vermişəm. Heç yaşı tamam olmadı, Polat gəzdi. Çox, çox belə interes uşağı idi da. Bu evə aldı, zavoddan gəldik bu evə. Bu evdə Polat böyüdü, bu evdən bağçaya getdi, buradan məktəbə getdi. Qaldıq, yaşadıq, uzun qaydıq. Asandı, kohum evrede, kahvetinde olanlar kanıydı. Allah necik tanıyır, onu Allah bilir. Ve bizi kıyamete kimi onu sevdirecek. Biz çok analar babak büyüdür ama siz ana başka türlü vermişsiniz bize. Cemiyette onun kanı yere düşmeyle Azerbaycan talihi değişti. Başı onun doluydu taş çapıklarıyla. Yarılırdı, həmcə gəlirdi evə. Biraz, məsələn, qardaş artıq bizim idi, tanıyırdıq onu. Məsələn, o həyətə düşəndən bir saat sonra evə gəlirdisə, bilirdi ki, nə isə qəzası var. Gəlirdi ki, başımı yarmışam. Deyinirdik, ondan böyük idi, biz iki bacı. Deyinirdik, qorxurduq onun üçün, həyəcanlanırdıq, amma tez marqanizov qalısı düzəldirdik, başını yiyirdik, yerinə qanı kəsmək üçün pambıqla filan vasitələrdən istifadə edirdik. Deyirdik, bəlkə biraz evdə qalsın. İnanırsınız, 5-10 dəqiqə, 15-ci dəqiqə Polat yox idi. Elə sevişib çıxırdı ki, arada tapmaq olmurdu onu. Onun çox yaxşı öyrətmək qabiliyyəti var idi. Bilmədiyim bir şeyi, biraz hirslənirdi, baxmayaraq ki, biz ondan böyüyüydü, hirsliyirdi bir şəkildə, amma öyrədirdi bizə ki, bunu belə eləmək lazımdır, elə eləmək lazımdır. Bizim gənclik devirlərimiz Azərbaycanın çox çaxnaşmalı zamanına düşmüşdü. 88-ci illər özdə
Büyüdüyümüz şəhər, Sumqayıt şəhəri hər şeyin ilki olmuşdu. Qarabağda ilk hadisələr başlayan vaxtı, Sumqayıtda hərəkətlənmə ilk Sumqayıtdan başlamışdı. Sonra 90-cı illər bizim orta məktəb oxuduğumuz vaxtlarda qanlı yanvar hadisələri baş verdi. O Sovet ordusu, əskərlər gəlib tökülmüşdü şəhərdə, hər yerə çıxırdım. Komendant saatı ağırlaşdırılmış şərtlər altında. Biz, yəni, bizim gəncliyimiz bir çox ağır şərtlərlə keçdi. Elə bil o məktəb uşaqları birdən-birə, yəni Sovetlər Birliyi dönəmindən sanki müstəqillik uğrunda savaşan bir gəncliyə dönüşdü bizim zəmanəmizin gəncləri. Polat, bilirsən nələrdən keçib? Sən təsəvvür elə ki, 17 yaşında uşaq 92-ci ildə yanvarın 2-si Poladın ad günüdür. Mən dedim, gedirəm evə, atasına dedim, sən ged uşağı götür, gəl ad günüdür. Bu gecəli. Axşam gördüm, məruz gəlir. Nədir, nə olub? Dedi ki, gizgətdi məndən süfdə. Sonra dedi ki, nəyi gizgədim? Uşaq yoxdur Bakıda, məktəbdə. Dedim, haradadır? Necə yanı yoxdur? Dedi ki, uşaqları Bakıdan aparıblar Ağdam mərzilisində. Təsəvvür eləsən, 17 yaşında uşaq günlən qabandı. Ağdamda, mərzilidə ilk dəfə cəbhə zonasında oradan başlayıb. Və Poladın əynində o formaları görəndə elə sanki elə hətta ilk kursant vaxtlarında məktəbə başlayanda onların geyindiyi hərbi forma çox maraqlı gəlirdi. Nə forma verdilər, sizə necə geyindiniz, kəməri var. Yəni elə suallar verirdim ki, hətta özü də qayıdıb deyirdi ki, bəs boş-boş suallarla bezdirirsən. Yəni mənə çox maraqlı gəlirdi ki, nə geyinirlər, nə yeyirlər, necə. O, neçə dənə ulduzun var, indi neçəsini taxmışsan, məsələn, sonra neçəsini taxacaqsan, o bir ulduzu almaq üçün neçə il keçməlidir, belə suallar mənə çox cavabları maraqlı gəlirdi. Elə inanırsınız, hər dəfə onun rütbəsi qalxdıqca bir sevinc olurdu içimdə. Mən Polad ilə ailə qurub, ona deyim ki, mən də hərbidə xidmətə başlamışdım. Çünki İlk gündən son günə qədər mən Poladla bərabər harada xidmət eləyibsə orada olmuşam və o çətinlikləri mən onunla bərabər yaşamışam. Düzdür, mən onun xidmət etdiyi postlarda olmamışam, o səngərlərdə olmamışam, amma o çətinlikləri axı mən yaşamışam. Onların hamısını Polad bildirməsəydi də özü ilə bərabər evə gətirirdi. Bu yolda Polad çox çətinliklərlə üzləşirdi, çünki onun çox böyük, yenə deyirəm, amalı var idi, məqsədi var idi. Polad istəyinə çatmalı idi. Tovuz rayonunda biz yaşayanda mənim qızım Aybəniz dünyaya gəldi. İki evladımız idi, artıq ailəmiz böyüyürdü. Poladın sevincinin həddi-hüdudu yox idi. Çox fərəhlənmişdi evladı dünyaya gələndə, xatırlayıram, çox sevinirdi. Cəbhə bölgəsində yaşayırdıq. Polad xidmətinin 28 ilinin 25 ilini cəbhə bölgəsində xidmət edir. ...28-lik xidmət dövründə onun xidmətində olan hər bir əsgər, hər bir zabit öz içində Poladı öz yaşadığı bölgəyə, şəhərə, kəndə aparmışdı. Polad tanınırdı. Xüsusən cəbhə bölgəsində xidmət etdiyinə görə orada Polad Həşimovu daha çox tanıyırdılar. Və Polad Həşimov təsəvvür edin ki, cəbhə bölgəsində addım-addım gəzmişdi. Oranın bütün bağlarını, göllərini, çaylarını, bulaqlarını, cığırlarını əzbər bilirdi. Bitkilərini, çiçəklərinə qədər əzbər bilirdi, təsəvvür edirsiniz. Çünki o kabinetdə oturmurdu. Bütün günü Polad gəzirdi və araşdırırdı ki, hansı yol, hansı cığır hara gedir, hardan hansı göl var, hardan hansı çay keçir. Buna görə onun böyüklüyü burada idi ki, Polad Deliyevi gözəl bilirdi, təbii şəraiti gözəl bilirdi, cəbhə bölgəsini əzbər bilirdi, gözəl tanıyırdı. Onun əsl o sərkərdəliyi ondan irəli gəlirdi. Və buna görə Azərbaycan xalqı, xüsusən hərbçilər onu qədər sevirdilər, bu qədər ona güvənirdilər. 3 ay sonra biz tanış olduq. O da aprel ayının 2-sinə təsadüf elədi. Həmin gün səhər-səhər biz orada cəmləşmə keçirərkən bir polkovnik rütbəli şəxs gördüm, hansı ki bütün komandaları verir, hələ döyüş başlamayıb. Cəmləşmədəyik və yanındakı zabit yoldaşlardan soruşdum, kimdir bu zabit, cənab polkovnik kimdir? Mənə verilən cavab oldu ki,
Polkovnik Polat Həşimov, korpusun qərargahı. Onu o sözü eşidəndə artıq bizim həmin hücum əməliyyatında qələbə çalacağımız mənim üçün 100% idi. Bu da ondan ilərə gəlir ki, illərlə eşitmişdik Polat Həşimovun xidmət yolunu bilirdik. Bir zabit olaraq izləyirdik o xidmət yolunu. Hansı şücaətlər göstərib, hansı yüksəkliklərdə xidmət edib. O hücum əməliyyatında iştirak edən bütün şəxsiyyət artıq qələbəyə əmin idi. Sadəcə bu qalırdı ki, bunu praktiki yerinə yetirək. Əminlik də oradan ilə gəlir ki, bu əməliyyata rəhbərlik edəcək polkovnik Polat Həşimov. Cənab polkovnik Polat Həşimov düzdü şəxsiyyətə tapşırıqlarını verdi, texnikalarda olan nasazlıqlarla maraqlandı və hər bir heyətin döyüşə tam hazır olmağını dəqiqləşdirdi və oradan biz irəli düşmən hücumun qarşısını alandan sonra əks hücuma keçdik. Və biz İncəçay keçəndən sonra 4 kolonda irəliyirdik. Cənab polkovnik Polat Həşimov şəxsiyyətlə, əsgərlərlə bir yerdə bizim tankın üzərində irəliyirdi. Mənim özüm də kolondaydım, maşın komandiriydim. O da kolonda, bunun da arxasında, bunu mən gördüm, mən tank komandirin yerindən bunu müşahidə edirdim, qabağı müşahidə edirdim, gördüm qabaqda gedir, avtomat əlində qabaqda gedir. Elə oldu, getdik, oradan sədd yaralanıb keçdi, minalanmış sahələrdən tankları keçirdi, mən gördüm pexotaya qoşulub bu, hələ əsgərlərə. Yəni əsgərlərlə belə dəstək olmuşdu, əsgərlərə bizə, yəni orada biraz ruh, yaxşı ruh verirdi adama. Gördüyünüz bax o istiqamətdən tankların hərəkəti başlayıb. Ohanyan səddi adlanan səddi yararaq rəhmətli Polat Həşimov rəhbərliyi altında bütün qüvvələrimiz bu istiqamətdən irəli keçmişdir. Siz inanın biz komandir heyəti olaraq orada qərar verənə qədər artıq Polat Həşimov bu komandanı vermişdi ki, hər kəs fərdi səngərini qazmağa başlasın. Aprel döyüşlərində Polat postu tutulduqdan sonra bütün səngərlərin üzləri dəyişilərək düşmənə tərəf çevrildi. Düşmənin qazdığı öz səngərləri artıq özlərinə qarşı istifadə olunmağa başlandı. Ərazidən də əlavə əhəmiyyət kəsb edən yüksəkliyin götürülməsi adı var burada. Hansı ki, o yüksəklik alınandan sonra Azərbaycanın dinc əhalisi, Tapqara qoyunlu cəmaatı rahat öz evlərində, öz həyətyan sahələrində gəzib hər öz hərəkətləri ilə məşğul ola bilirdilər. Salon kənarında oturmuşuq. Polat Həşimov tabur komandirindən soruşdu ki, Pərviz, sən MTO rəisin haralardadır? Ona zəng vur. Denən ki, biz burada hücumdayıq, bir sutqada artıq hücuma keçmişik. Müəyyən şeylər var da, bir gəlsin, gətirsin, aparsın. Gəlir, təminat gəlir, amma mən sənin MTO rəisi görmürəm. Pərviz Pirməmmədov gülümsəyərək Polat Həşimova dedi ki, cənab baxın, kapitan Abdullayev mənim MTT üzrə mavinimdir. Dünəndən bizlə bir yerdədir. Baxdı belə mənə, gülümsədi, dedi, abla, kaskanı çıxart. Çıxartdım, qalxdım ayağa, sözsüz ki, mənə müraciət edirsə, böyük rütbəli şəxs. Qalxdım ayağa, burada yaxınlaşdı mənə. Məni özünə sıxıb alnından öpdü. Dedi ki, nə qədər ki, canımda can var, nə qədər ki, mən sağam. Biz dost olduq bu andan etibarən. Yəni, o vaxta qədər heç familiyamı, adımı da belə bilmirdi. İlk öncə bura. Alındıqdan sonra tərtiblənmə başlandı. Düşməndə müdafiə olunmaq üçün, müdafiə mühafizə olunmaq üçün səngərlər qazıldı. Rəhmətlik Polat Həşimovun da şəkilində də görsək, xatırlayarıq. Həmin çəkdirdiyi şəkil, foto şəkil bu səngərdədir. Mənə ailə rütbəmi, məsələ təqdim olunur.
Polat general rütbəsinə qalxdıqdan sonra yenə deyirəm onun məsuliyyətləri daha 1-5 artmışdı. Polat bir gün qərar verdi ki, bəlkə özümüz üçün bir ev tikək, çünki bir evimiz yoxdur bizim. Uşaqlar artıq böyüyüblər. Bizim də bir evimiz olsun, başımızın üstündə bir dam olsun. Polat həmişə halal yaşayıb, düzgün yaşayıb. Dövlət ona nə qədər maaş veribsə, o maaşla da yaşayıb. Heç vaxt çərçivədən kənara çıxmayıb və bizə də bu həyatı öyrədibdir. Bizim adətimizdə bir istəkanda su atırdım onu dalıca. Gəlirdi, gedirdi, mən su atırdım onu dalıca, anaydı, ağlayırdım. O qaydırdı, 2-3 pilləkan düşüb saşağı, qaydırdı bir də yuxarı. Qaydırdı. Mən qucaqlayıb, o hündürəydi axı. Mən qucaqlayıb, əyirdi, başından öpürdü üzümdən, deyirdi, ağlayırsan, deyirdim, yox. Bir daxı görürüm, ağlayırsan, deyirdim, yox, ağlamıram. Mən sən dalınca ağlamıram, ağlamıram. Səni qürurla yolu saldım. Sevinirəm, sən gələndə, gedəndə sən dalınca su atıram, mən sevinirəm ona. Canım cənabı, əməl şərtində dəyişiklik yoxdur, hadisə baş verməyib. Əməliyyat növbətçi Pakolta Kərimov. 2017-ci ilin avqust ayından mən bu hərbiçiyə təyinat aldım. O zaman burada Qaragöy rəisi vəzifəsində idi. Salam Kərimov, hərbiçi növbətçi köməkçisi Rözələ Salamlar Vasiyyər olsun. Səngərdən çıxan adam idi. Səngərib ön xət barəsində və yaxud da orada hansısa bir vəziyyət barəsində gəlib başqa cür məruz edəndə o onu qəbul eləmirdi. Çünki özü o çətinlikləri görmüşdü, özü xidməti ön xəttdən keçmişdi. Cənab general var, əsgər var, sağ ol, sağ Yəni, tağım komandiri olmuşdu, bölük komandiri, tabur komandiri, birqada komandiri vəzifələrini keçmişdi. Yəni, hər hansı bir nəyəsə bir gedib yoxlayanda, vəziyyəti gəlb məruz eləyəndə düzgün məruz eləməyəm. Cənab general mayor, bölüğün şəxsiyyəti sıra ağzına düzülür. Sağ ol, əsgər. Sağ ol! Azad! Azad! Dağa, düz! Yürü, azad! Onun ən birinci növbədə hər dediyi sözlərdən biri də oldu ki, mənim heç kim generalımı bilməz. Çölə çıxdıq, kənar bir yerdə haradasa da oturduq, çörəkmi yedik, ya bir dükkanamı düşdü, marketəm düşdü. Yəni, orada heç vaxt, yəni, səmim insan idi. Yəni, heç vaxt bildirməz ki, bu insan general. Saçını kəstirməyə gələndə mən çastan gəldiyini görməmişəm onun. Çox vaxtı ön cəhpədən gəlirdi. Üstü başı tozlu, torpaqlı. Cənab general, durun siz əyləşin, deyirdi, yox. Sizin çirətinizdir, durun siz əyləşin. O, Mahiyyənin saçını kəsəndən sonra durub saçını kəstirirdi. Ayrı nəyindən deyim mən, bunu danışmaqdan qutarmaq olmaz onun haqqında. Yəni, o qədər gözəl insan idi. 10-15 dəqiqə kəsirdim saçını. Dəzə özüm gecəyə qırxırdım ki, o məyanda çox olsun. Mən o qədər, yəni ki, yaxın bilirdim onu özümə. Məsəl üçün, o obislərinin saçını qırxmışam, onlar çıxıq gedəndən sonra, komandir gedəndən sonra. Mən o komandiri demişəm, siz bunu tanıyırsınız, deyib, yox. Tanımıram. Deyib, kim idi? Deyirəm, bu general Polad Aşımovdur. Yəni, öz-özlərinə belə məhətlər qalırlar ki, bu Polad Aşımovdur, deyirdim, bəli. Deyirdi, o qədər sadə adam. Şəmkir Cahamata çox sevirdi onu. Hamının ünsiyyəti var idi, hamının tanış idi, hamının salam eləkisi var idi. 19-cu səhər və
məcrətə getmək üçün icazə aldım. İcazə aldım, mənə dedi ki, gözlə, gözlə sənə hədiyəm var. Arxa otağa keçdi, arxa otaqdan mənə öz polkovnik rütbəsində olan formasını gətirdi, verdi. Dedi, bu formanı mən sənə hədiyə eləyirəm. Polkovnik alanda bu formanı geyinərsən. Salam, General Bey. Təşəkkür edirəm. Mənim üçün böyük bir şərəfdir. Sağ olun. Mən formanı götürdüm və özümlə evə apardım. 12 iyul saat 13:30-da ordu korpusuna məlumat daxil oldu ki, Tovuz istiqamətində düşmən Coratan Ağdam istiqamətində dövlət sərhədini artıq pozub. Bizim döyüş mövqeyimizə bütün atəş vasitələrindən istifadə edir, baskın edir. Şəmkir ilə Tovuz arasında 65 kilometr məsafə var. 65 kilometr məsafəni biz çox qısa vaxta gəldik. Haradasa bir, deyim ki, bir artıq bir 25 dəqiqə biz buradaydıq. Belə bir qısa vaxta gəldik. Eyni zamanda adiyyatı olan bölmələri həyəcan siqnalına gətirmişdik bura. Kanalın bura gətirilməsi mənə göstəriş verdi ki, kanalın bura gətirilməsi cavab deyilsəniz. Kanalı gətirdim bura, Ağdam, Tovuz, Ağdam yoluyla istədik gərək bu düşmən ki, hansı ki təxribat törədib o istiqamətə. Bu yola çatanda artıq düşmən nəzarət almışdı yolu. Bütün yol boyu artilleri mərmiləri atırdı. Artıq biz buradan keçə bilmədik. Təkrar qayıtdıq Ağdam. Əlibəli yolundan digər yoldan gətirdik şəxsiyyət. Yəni tapşırıq vermişdik ki, şəxsiyyət bura gəlməlidir. Digər yoldan gətirdik, şəxsiyyəti gizlətdik burada. Təkrar özümüz getdik Polat Həşmovun yanına. 12 iyul saat 20:00-da biz gəldik, çatdıq bura. General Mayor Polat Həşmov bizdən daha öncə gəlmişdi. Vəziyyət indiki sakit vəziyyət kimi yox idi. Yəni o vaxtı bura çox mərmi atıldı. Döyüş postunun sağı, solu, ön tərəfi düşmənin atdığı mərmilər düşüb. Vəziyyəti nəzarət altına aldıq və düşmənə qısa bir vaxt ərzində qarşılıq verdik. Artıq 2 sutka idi ki, biz döyüşü buradan idarə edirdik. 13 iyul saat 17 radələri idi. Düşmən buranı hədəf aldı. Atdığı mərmilər müşahidə məntəqəsinin solundan sağına, ön istiqamətinə düşdü. General Mayor Polat Həşimov müşahidə məntəqəsini tərk etmək tapşırığını verdi. Və buna qədər də biz artıq 4 şəhid vermişdik. General Mayor Polat Həşimovun tapşırığı ilə Polkovnik İlqar Mirzəyev, mən müşahidə məntəqəsini tərk etdik. Döyüşü idarə etmək üçün digər müşahidə məntəqəsinə hərəkət etdik. Qısa müddət ərzində düşmənin minnətan mövqeyi aşkar olundu və bizim artilleri tərəfindən susturuldu. Cənab polkovnik leytenant, döyüş növbətçisi Əsgər Məmmədov. Saat 4 radələri idi. Düşmən öz döyüş mövqeyində çaxnaşma baş verdi. Bütün atıcı silahlarından hər yer atıb. Öz döyüş mövqelərini sağı, solu, ön tərəf bizə qarşı başladılar atəşkəsi pozma. Hadisəni mən tez bir zamanda General Mayor Polat Həşimov rabitə vasitəsilə
məruz etmək istəyirdim ki, özü gəldi bura. Bu müşahidə məntəqəsindən müşahidə etdi, vəziyyəti gördü və yuxarı qərargaha məruz etdi. Həmən vaxtı mənim müşahidə postunda olmamı tapışırdı. Mən müşahidə postundaydım. Mayor Əhmədov Namiq, Mayor Novruz olanlar, biz üçümüz bir yerdə orada bizi tapışıq vermişdi. Hədəflərə qalan məsafəni ölçürdük. Rabitə vasitəsilə əmir verdi ki, fəaliyyətə başlayın. AQS silahlarından düşmənin bizə yaxın olan hədəfləri vurulmağa başladı. Birdən Polkovnik İlqar Mirzəyevlə bərabər burdan səngərdən keçdilər. Polkovnik İlqar Mirzəyev burada oturdu. General Möv Polat Həşimov gəldi. O burada oturdu. Burdan binokul vasitəsindən ərazi müşahidə etdi və mənə dedi ki, AQS-lərdən yaxşı atdınız. AQS-lərdən atdığınız mərmilər düşmənin mövqeyinin içərisinə düşüb. Onlar bu mövqeylərə girməyinə peşman oldular. Polkon İlqar Mirzəyevə tapşırıq verdi ki, düşmənin bütün örtülü dodları vurulmalıdır. Bu vaxtı General-Mayor Polat Həşimov burada müşahidə edən zaman sağ tərəfdən, düşmən mövqeyindən iri saplı snayper atəş açdı. Oturduğu yerdən başının üzərinə bir 50 santim yuxarıda bu təkərə dəyərək mərmi istiqamətini dəyişdi. Novruz anlardan soruşdu. Neçə mərmi qalıb? Novruz anlarda məruz etdi ki, cənab general 7-8 mərmi qalıb. Dedi, bu mərmini də at çıxaq. Ara sıra atan vaxtı mənə salırdı. Dedi, Təbriz, mən cavab verdim ki, bəli cənab general, NSVP mövqeyi dedi, söz ağzında qaldı. Həmən zaman elə bu qarşımıza bura mərmi düşdü. Bütün buralar toz duman içində oldu. Hər yer, hər yer dağılır. Burada olan təkərlər, mövqələrimiz. Mən partlayışı görmədim. Partlayış olmağı ilə mərmi məni 2-3 metr arxaya. Bu, bura gəldi. Bura tulladı. Gəldim, düşdüm bura. Və üzü üstə çevrildim. Bir, cənab general Polat Həşimovdan başqa. Hamısını şəhid olmağını gördüm. Onu görə bilmədim. Çünki onu mərmi beləsin. İləri doğru atmışdı. Yəni, mərmi partlayışı onun daha yaxın olmuşdu. Mayor Əhmədov Nami, Novruz olanlar, Gizir Babayev Yaşarı hamısını şəhid olmağını gördüm. Və birdən İlqar Mirzəyev, Polkovnik İlqar Mirzəyev yadıma düşdü. Sağ tərəfə baxanda gördüm ki, Polkovnik İlqar Mirzəyev burada uzanıbdır. Yəni, üzü torpağa tərəf. Əlimi atdım sağ əlindən tutdum. Sağ əlindən tutanda onun bədənin qolunu titrəməyini gördüm. Polat Həşimovdan burada bir yerdə döyüşməyimiz heç vaxt mənim yadımdan çıxmayacaq. Mən onların şəhid olmağını gözümdən gördüm. Onlar necə şəhid olur? Sırf o ayağındakı batinqanı, onu o vəziyyətdə görəndən sonra inandım ki, həqiqətən bunu sən yanlış şəhid. Elə bir insan. Heç, yəni, məni kimi bu orada yüzlərlə, minlərlə insan heç kim istəməzdir ki, o şəhid olsun. Heç kim də inanmazdır o şəhid olsun. Kəşk o, bugünkü günləri görə, torpaqlarımızın azad olmalarını görə. Bunların ölümü işləndə şəxsən mən həmən gün işləmədim. Çıxdım çöldə, körəldim, ağladım. Yeah.
elə bir vəziyyətə düşdük ki, elə biz də cəmaat kimi görək nə oldu. Çox insanlar o vəziyyətlə çıxmışlardı. Hamısı Poladı tanımırdı ki, onları. Uzağında körpə uşaqla çıxan vardı küçəyə. Heç tanımayıb, şəhərin o başından gələn, rayonlardan bütün hamı çıxıb yolun qırağına, pandemiyanda ağır bir vəziyyətində, dünənəcən evdən çıxa bilməyən adamlar bugün hamı küçələrdə belə qeyri-adi bir hala düşmüşdü. Bunu onun əskərləri deyir, bunu onun xidmət eləmiş bir yerdə zabitləri deyir, döyüşdə ona çiğin-çiğinə getmiş oğullar deyir ki, o irəli əskər deməli də ardınca deyib getdi. Poladın şəhadəti günündə, onun dəfin günündə o xalqın necə birliyi, mehribançılığı hər şeyi sübutudur. Polad seçimi düzgün eləmişdi. Mükafatın da ən ucasına aldı. Sağ olsun xalqımızda o ehtiramında ən böyüyünü göstərdilər. O izdihamı görəndə gözlərimə inanmadım mən. Poladın böyüklüyünün bir daha əmin oldum ki, bizim kiçik qardaşımız əslində nə qədər böyük bir insan imiş. Polad şəhid olub, nəşi bura gələndə, general deyəndə mənim qonşularım onda bilibdi ki, Polad generaldır. Mən onu heç kəsə bildirməmişəm. Heç kəsə deməmişəm. Heç kəsin yanında qürurlanmamışam ki, öz ürəyimdə qürurlanmışam. Oğlum general, amma heç kəsin yanında qürurlanmamışam. Çünki o özü necə özün aparırdısa, mən o formada özüm aparmalı idim. Polad şəhid olan sonra heç onun şəkilini tapmamışdılar ki, internetə versinlər ki, bu adamdır, şəhid olan. Ona görə ilk günlərdə onun internet səhifələrində yayılan şəkilləri də demək olar ki, Polada aid deyil. Onun üzərindəki forma, hətta başqa bir qurumun general formasına, sadəcə olaraq onun öz başını o formanın üzərində elə bir şəkildə otuzdurub çıxartmışdılar ki, efirlərə versinlər. Yox idi onun şəkili. Bu şəkil? Bəli. Görsən? Bəli. Bəli, söhbət o şəkildən gedir. Polad tək bizim yox, bütün Azərbaycan, bütün Türk dünyasını fəxridir. Söz aslında sözümün qüvvəti, yəni mən də deyəndə ki, mən həmin adamla sinif yoldaşı olmuşam, yəni bir eliyi, bir yeri. Hamı istəyirsiniz, görürəm, yəni mənə maraq göstərilir, sən deyən ki, suallar verirlər. Yəni çox qürur vericidir, çox fəxrimizi itirmişik də, qardaş, biz fəxrimizi itirmişik. Üçün çox evlər olsun ki, onların oturduğu stol boşdur. Bizim masada Polad yox. Axırıncı dəfədə görüşümüz təbiət qoynundaydı. Bizi təbiət qoynuna aparmışdı. Və orada da mənə demişdi ki, sən artıq böyümsən və mən evdə tez-tez olmayacam. Ona görə də qardaşına, bacına, anana dayaq ol, onları qoru. Təəssüf ki, atam öz gözləri ilə torpaqlarımızın alınmasını görmədi. Lakin onun yetirmələri atamın böyük amalını yerinə yetirdi. Əlbəttə ki, qürur verici bir hissdir, amma atamın yoxluğu bizim üçün çətindir. Bizim atamızın bizim üçün qoyub getdiyi status əslində ən böyük mirasıdır. Biz həmişə özümüzə bir qüvvənin, bir gücün köməyi ilə hərəkət edirmiş kimi hiss edirik. Atamızın bizim üçün qoyub getdiyi ad sadəcə bir ad deyil. Siz Polad Həşimovun uşaqlarısınız. Bir qəlibdən ibarət deyil. Bu əslində onun enerjisi də bizi tərk eləmir, mən belə deyərdim. Biz Polad Həşimovun övladları olaraq çox çalışacağıq ki, bu cəmiyyətdə atam kimi gözəl bir yer tutaq, xalqa öz xidmətimizi göstərək.
bu yolda bizə ən çox kömək edən atamız və onun xaricində anamız olacaq. Mən inanıram, biz bacaracaq bunu. Yanımızda olan hər kəsə təşəkkür edirik. Polatla da nağıl kimi idi həyatımız. Polatdan sonra da nağıl oldu. Çünki o özü dastana çevirdi əslində Polat. Əslində mən qədərə inanan insanam. Bilirəm ki, nə yaşayırıqsa qədərimizi yaşayırıq. Amma keşkələrim də çox oldu Polat itirəndən sonra. Çünki insan yaşayanda bilmirsən sən nə yaşayırsan. Bu arada son anında üzərində olan əşyası yanıbdı bilə. Bir de bu da açar olabilirsin. Bir de bu kapı da 42 manat pul olup üstünde cəmsi. O elə anlar var ki, o çətin anlar, o bəzən səbirsizlik göstərirsən, bəzən sənə ağır gəlir. O insanı itirəndən sonra düşünürsən ki, onlar hamısı gözəliymiş, gözəl bir həyatıymış onlar əslində. 28 nömrəli məktəbdə Polat Vətən sözünü yazıb. Sumqayıtın icra başçısı da mən deyəmi dedi. Dedi, rast sən oranı istəyirsənsə, biz oranı da Poladın adına verə bilir. Atamın bir şəklində də görmüşdüm. Hamısı tədbirdə otururdu, yəni əlini belə qoyub oturmuşdu. Məndə elə bir o görüntü yaradır ki, düşüncə yaradır ki, sanki atam orada nəsə düşünür, fikrə gedib əlini elə qoyanda. Heyf hisslənib, yəni necəsə yəni fikrə gedib deyə bilmərəm. Həmin o jest atama məxsus. İki ən böyük arzusu var idi Poladın. Bir balkonda dağa baxa-baxa çay içmək, dostları ilə, ailəsi ilə və bir də həyətdə çinar ağacı əkmək idi. Çox istəyirdi, çünki çinarları çox sevirdi. Heç birini həyata keçirə bilmədi, amma əlbəttə biz onun arzusunu yerinə yetirə biləcəyik, onun həyatında o çinar ağacını əkəcəyik və mən düşünürəm ki, ömür boyu biz onun kölgəsində dincəldikcə sanki Poladın kölgəsində olmuş kimi hiss edəcəyik özümüzü. Azərbaycan Respublikası Dövlət Bayrağı Laçın şəhərində dalğalanmaqdadır. Qarabağ! Qarabağ!
Bugün büyük gurur hissiyle diyebiliriz ki Füzuli bizimdir, Cebrail bizimdir, Zengilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Şuşada bayraq sancıləndə mən öz-özümdə, ürəyimdə dedim, ağladım özünə, uşaqlardan gizlin ki, dedim Allahım, bayraq Şuşada sancıldı, ancaq Polad'ın arzusu edib, Polad görmədi. Bilirsən, mən uşaqlara onda dedim ki, Şuşadan bir alıcı torpaq gətirərsiniz. Polad'ın qəbri üstünü səhbəyə qoy, Polad ruhu şad olsun orada ki, Şuşa alındı, bayraq sancıldı. Vətəni sevməyən insan olmaz. Ay, ayamam. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxsə vicdan olmaz. Mən sənin köksündə kiçik bir zərrəm.